günler niye böyle ağırlaşıblar, saniye saatten geride kalır. Saatler bir günü düzeltme için elə bil dünenden nisiye vaxt alır. Zaman öz işini görür deyirlər. Gecikən dəqiqə gündən sayılmır. Dünən itirdiyin qızıl saatin qaytarıb yerinə heç nə qoyulmur. Adam var. Adam var, saati uçur quş kimi. Sabaha beh verir hoş günler için. Adam var yaralı karanquş gibi ağlayır her keçen boş günler için. Ey şan boş geçirme vaxtı zamanı. Onsuz da bu ömür köçeri quşdu. Babalar deyiblər fani dünyada ne kadar yaşasan axırı puçdur. İlqar niye gelmesin benim tarafa? Gel birini deyək de. Birini de yaşayan el oğuldan deyəcəm, özümüzden deyək de, biz de deyək. Ne olar ki?